Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyan rəsmi açıqlama verib ki, 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan ordusunda fərarilərin sayı 11 min nəfər olub. Axaras xəbər verir ki, bunu Milli Müdafiə Jurnalının baş redaktoru tanınmış Rusiyalı hərbi ekspert Igor Korotsenko deyib. Nəzərə alaq ki, məlum səbəblərə görə bu cür məlumatlar həmişə bilərəkdən aşağı qiymətləndirilir. Əslində fərarilərin həqiqi sayını əldə etmək üçün göstərilən rəqəm ən azı bir yarım dəfə artırılmalıdır. 2017-ci ildə dərc edilən məlumatlara görə Ermənistan silahlı qüvvələrinin ümumi sayı 45 min nəfərə yaxın idi. Belə ki, hətta Ermənistanın rəsmi məlumatlarına görə 2-ci Qarabağ müharibəsinin 44 gün ərzində hər 4-cü erməni əskər döyüş meydanından qaçıb, Korotsenko bildirib.